Herkese salam, sabahınız xeyir olsun. Günler 6-cı gündür. Neçə gündür video paylaşdım ki, video çəkmirdim. İndi dünənləri videonu izlədiniz. Onu artıq 2 gün bundan qabaq çəkmişdim. İndi də qızımla gedirik salona. Qızımın saçını botoks elətdirəcəyik. Görək, alınsa oradan da çəkərəm. Paylaşaram. Görüm. Hə? Deyə qabaqdakı yazılıb, gözəllik salonu. Soyuqdur biraz. Soyuqdur orada? Bir de tez gəzdirəm. Nə bilim. Gəlin biz papatiyadakı üstündəki salona gəlirik. Gəl. Sevinir Nəzrin, sevinir. Salam, Anirə xanım burada. Salam, necə? Hə? Harda? Zoluşka'da da var. Bizi? Bizim markette o kafe var. Orada ben kendimi görmüştüm. Şimdi bizim markete gideriz. Yolca bizi boşta bak ha. Saçımıza botoks elədik. Şimdi gideriz. Burada yaxşı bir tane lobiye gördüm. 1 manat 50 qəpiyə. Lobiye alaram. Onu bağlayacağım. Qışlıq bağlayayım. 3 kilo bəsdir de məncə. 3 kilo 1.50-yə, biri vardı 1.70-ə, yanındadakı şey var idi. 1.70-ə var idi, bir də 1.50-yə var idi. 1.40-a da var idi, amma o nəsə xoşuma gəlmədi. İndi bir dənə Zoluşkaya keçək. Lotus, qızım Lotus'un zakolkasını istəyir. Hanı? Adi, hə, rənglər. Qiymət neçədir? Orada 3 idi. Hə? Rəngi yaxşıdır. Bu da pis deyil. Bu da 2-dən aldım. Nə bilim. Bu da pis deyil, bu da pis deyil. Lobiya neçədir? Bunun dənələri böyük deyil. Dənələri çox böyük olanda yaxşı olur. Yoxsa belə? Hiç mən də bilmirəm. Madmazel'de de ki bütün şeyler, ayakkabılar hamısı balaca razmeller deyil. Hamısı böyük razmeller bitir. Bu da geçen kutka diye. Deyil bu. Geçen kutka. Özü qalındır ya içi. 52 manada. Bunun adı nə idi? Milana. Geçen kutkaydı ama burası bir tane kapşonu yok idi. 52 manada. Bu ne içerdi? Malinalar. O içerdi 8 manat. Vaxtında almadım çiyələyi. İndi hara gedirsən çiyələy. Çiyələy 8'dir. Həzə Aslanda keçən evi gördüm. 3 manada idi. Günay müəlliməni gördüm. İndi qabağımıza başqa müəllimə də çıxsa heç nə. Günay kim işi? Sinif rəhbəri. Sinif rəhbəri ibtidai müəlliməsi. Mən istədiyim ayaqqabılar yoxdur da. Allah bir Yox. Heç istəmirəm elə getmək. Əkşi. Modlandı. Sən canı. Nasıl ürəyimə hansı yatsa odur. Onu geyinəcəm. Gəldik evə.
bir bazar stolda yaxşı endirmə düşmüşdür lavaşlar. 1.80'dan düşmüşdü 1.9'a. Lobya aldım 4 kilo. Bunu pişirəcəm, qışlıq üçün qoyacağım. Qəşəng lobyalardı 1.50'ye. Qəşəngdir. Hə, lobya. Göğərti götürdüm. Göğərti satan da kızıma deyir ki, bacım niyə belədir? Deyirəm ki, bacım deyil, bacısı deyiləm, deyirəm anasıya. Ondan sonra Manatoliyadan qablar aldım. Corablar da qoymuşam qurusun. Təmiz corablar da. Naushnik aldım. Şey eləyə bilmirdim mən. Montaj eləyə bilmirdim axşamlar naushniksiz. Belə qablar aldım. Baxın, bir mada, hərəsin bir mada aldım bunları. Üçdən belə rəng götürdüm. Bardo rəngi beləsindən. Qapaqlıdırlar. Oy. 2 dənə də bundan götürdüm. Nəsə olanda soyuducuya qoymalı da bu belə. Bu belə bir şey. Ha, biraz da balaca banan götürdüm. Şu. Əsas bunları aldım. Sonra Nəzrin özünə zakolka götürdüm. Hə, sonra nə aldıq? Nəzrin özünə burada Arzun mağazini çıxıb. Belə bir şey aldı. O da ki, bu köllərə görə. Nə qədər dedim ki, bu mən qorxuram. Ümumiyyətlə bu köllərdən qorxuram yaman. Yəni bir dənə TikTokda qızı görmüşdüm. Kifri xarab olmuşdu. O da ki, deyəsən şeydən idi. Tuşun üstündən eləyəndə qopardı. Sonra belə bir Lotus zakolkasından götürdü. İki cür rəng götürdü. Bir bundan götürdü. Bir də bundan götürdü və belə. Bir də kabura götürdü qəşəng. Bardo rəngi qəşəngdir. Şo. İndi bunları hamısını mən burada yer verəyim. Başdım tez başdım yemək pişirməyə. Lavaşdan çox aldım. 3-4 dən aldım. Biri qaraydı, bir dənəsi qara götürdüm. 3 dən götürdüm. Hə, 2 dənəsində ağ lavaş götürdüm. Dedim bir böyrək kimi nəsə bir şey belə bir şey eləyərəm, qoyaram duxovkaya ataram. İndi baxım da görüm nə edirəm. Şo. Mən buraları tez yığışdırım. Tez görüm nə edirəm. Qablarım gəldim, qablar belədir. Qablar yığılıb. Çörən tez çörəyə qoyum. Ondan sonra quşlarımı da qoymuşam bura. Hə, nə edirsiniz burada? Yeməyinizə gedirsiniz. Baxım görüm uçanları. Baxım görüm. Hələ var. Bir dənə onlar da dibindəkilər də yeyin. Bura qoymuşdum da, hə. Qoy otursunlar burada təmiz havada. Gəlin belə qaldırım. Günəş olanda üstünü örtmüşdüm. İndi hava yaxşıdır. Tez paltarlar da sıxı nədir belə? Paltarlar da yığaram. İşimiz çoxdur elə. Bir dən can, bir dən quşlara bax gör donmurlar ki yazıqlar. Sünənəri piraşki eləmişdim. Onu çəkmədim. Bilmirəm, çəkmək istədim, saxladım. Sonra çəklişi yenə də yandırdım. Bilmirəm, bəlkə qoyaram bura videoya, qoymaram. Adi sadə çörəyin xəmirində piraşki elədim. Kartoşka qalmışdı. Sonra nə gördüm 1 manatlıq yerdə? Yəni uşağı qoydum botoksda. Yəni o salondaydı. Botoksı da biz siz nəyə görə elətdirir? Saçını o qədər ütülüyüb ki, saçlarını götürüb yandırıb. İndi o botoksdakı şeydir də, müalicəvidir. Onu elədi. Stul üçün belə keçid var idi bardo rəngində. Bardo, hə də bardo rəngində 4 manataydı. Sadəcə olaraq bu həmin yerdə bunlar bahadır da. Bu bahadır. Gərək Temur Store'a gedim. Temur Store'da geçsəm, bəlkə də orada ucuz olar. Taxaram buna bardo rəngində. Biraz kuxunan da biraz vidi də biraz dəyişilər. Amma bunları çox sevindim ki, bax bunları aldım. Mənə lazım idi. Yuyaram, içərisində lazımı qoyaram. Soyuducuya.
İnanın, uşaqlar bunu görəndə, ya nəzin heç, nəzində bunu deyəndə ki, gedim lobiyə alım, sizə şey eləyəcəm, qışlıq qoyacam da, sifətinin o cizgiləri dəyişdi. Evə gələndə də ki, oğlum da lobiyanı görəndə elə bir ki, ən xoşlamadı o insanı ki, görə o sifət cizgiləri olur. Onu gördü. Mənim də ürəyim gedir lobiyə üçün. İndi lobiyanı qoy bir dənə uşaqlar üçün bir dənə yemək eləyim. Sonra başlayacağım onu eləməyə. Lobiyanı pişirəcəm. Pişirəcəm, qoyacağım bankalara yığıb qapağını bağlayacağım. 2 dənə şomu götürdüm. 2 dənə şomu, bir dənə şüt. Yəni mən axı dayı dedi 1 manat 5 dənəsi elə bir ki 1 manat elədi də. Mən nə qədər aldım ki? 1 2 3 hə. Mən elə bir 6 dənə götürdüm. Dedik dayı dedi ki, sonra qızıma baxır. Deyir ki, bacından pul çıxmır. Mənim də qəpim yoxdur. Mən də elə bildim ki, bəs 5 dənədir də. Bacından pul çıxmır, çıxartmaq olmur. Deyirəm bacım deyil, deyirəm qızımdır. Baxdı, deyir qızındır. Elə salonda da oturmuşdum, nəzin saçını düzəldəndə mən də qıraqda oturmuşdum, qızla söhbət eləyirdim. Cavan qızdır, bəlkə də 20 yaşı olar, bəlkə də 23, belə arıq-marıq, belə incə-mincə, belə qəşəng qızıydı. Onunla biraz söhbət elədim. Sonra nəsə söz söhbət düşdü. Dedim, oğlum instituta girdi də. Ya soruşdu məndən. Deyirəm, hə, oğlan birinci kursa getdi də. Qız da 9-dadır. Qız şok oldu. Məni baxın, məni görən adam, yəni mənə 39 yaş vermir də. Qız da dedi ki, bəs mən elə bildim ki, 26 yaşım var. Yəni mən üzümə heç bir şey çəkmirəm. Yəni qırış-mırış. Şükür Allah ki, heç nə yoxdur. Qız da şok olmuşdu, dayı da şok olmuşdu. Və ümumiyyətlə mənim nəzrimdə həmişə görəndə hamı deyir ki, iki bacıdılar. İki bacı gedir. 20 qəpiyi də ki, dayıya borclu qaldım. O tərəfə keçəndə dayının pulunu verərəm. Dedi, mərdəkanlanam, dedi. Bakılıyam, dedi. Özüm kirəm. Deyirəm, elə ay dayı, elə mən özüm də bakılıyam. Hə, 20 qəpiyi borclu qaldım dayıya. İndi qoy yeməyi hazırlayım. Pəncərəni də açdım. Gəldim, evlər o qədər istəyirdi ki, pəncərələri açmamışdı oğlum. O qədər istəyirdi. Bir də bunu da yeyilsin, tutarsın, atım, salım, qoyum yumağa. Bax belə. İndi mən neyəcəm? Nə? Bunu da götürüm. Bunu saxlamışam ki, uşaqların corablarını yuyacam əldə. Mən onda tez qabları yuyum, bax buradakiləri yuyum, çörəyi də qoyum duxovkaya, yuyum bitsin. İstədiyim pürədən bayaqlar dedim ki, eləmək, lavaşın arasına fikrimi dəyişdim, eləmək istəmirəm. Nəsə inanmıram ki, datlı bir şey olsun, ona görə də eləmirəm. Dənç, təzə çay dəmliyim özümə. Özümə deyəndəki ev üçün də təzə çay dəmliyim. Çayın altını yandırdım. Mənə böyük qaşıq lazımdır. Gün belə tökə bilərəm. Telefonu əlimdə saxlamışam, yox. Telefonu qaqdan əlimdə saxlamışam, iş görürəm. Deyirəm ki, qoy qırağa da telefonu, işimi gör. Nəsə axır vaxtlardır, dən belə qəşəng, belə qırmızı, al qırmızı olmur. Bilmirəm, ya onu mən tez götürürəm şeydən. Dəmlən. Nəsə axır vaxtlardır, nəsə bax belə bir şey alınır məndə. Bunu da altını yandırım. Keşimdən çay içeyim. Nəsə boğazım ağrımaq istəyir, üstünüzə sağlıq. Da. Şu. Çayı da altını yandırım. Təzə çay qoyum. İçində var ya. Qoy için. Yoldaşım şey aldı, pətəni aldı. Amma içində pətəni yoxdur. Ciyərdir də ürəkdir. Əsas elə ciyərləri doldurdular da. İçim sonra başlayayım bunu təmizləməyə.
Bayaqdan inansız, səhərdən elə bunu yudum. İki yerə ayırdım, kisəyə ayırdım. Bunu qoyacağım dondurucuya, amma klokun içinə qoyacağım. Bu da Nəzin yazdı ki, hə, olar. Hə, demək belə. Bunu belə kökünün içərisində biraz qovururam. Biraz qovurum. Suyu çıxandan sonra soğanını əlavə eləyəcəm. Belə edək də yağ isindi. Ciyərləri əlavə elədim onun içərisində ki, qaynar-qaynar. Ciyərlərin kəfi çıxmasın. Baxın, görsünüz, suyu biraz çıxdı. İndi bunun içərisində mən həmişə bilirsiniz ki, soğan qoyuram da. Soğanı qapağı, soğan əriyəcək, biraz da soğan əlavə edeyim. Yenə dediyim kimi, soğan boğulanda daha yaxşı olur. Sonra qapağını bağlayıram, qoyuram pişməyə. Belə. Bu pişəndən sonra bunları çəkəcəm o bir tərəfə, o pisi qaba. Bu qazanda da elə kartofunu da qızardacam. İndi mən yavaş-yavaş buraları yığışdırıram. Qablarım yenə yığıldı. Baxın. Bayaqlar buraları yığışdırmışdım. Əvvəl istədim, hamısını bir qazanda edin, gördüm yoxdur. Beləncə daha gecə olacaq. Bizim əlavəcə kartoflarını qızardım, bu da pişməyəndə olsun. Suyu çəkiləndən sonra, kartof da pişəndən sonra bir-birinə qovuşduraram, bir-birini tökərəm bunun içərisinə. Bunu əlavə edeyim də. Bunun içərisini tutmamışam ki. Bu soğanın dondurucuya qoymağı bilirsiniz nəyə yaxşı, nəyə yaxşıdır. Bir də soğanı götürüb doğramaq yoxdur. Üstəlik də ki, əlin soğan qoxusu olmur əlindən, gəlmir. Çox yaxşı şeydir. Yəni, işgüzər xanımlar üçün bu ən əlverişli bir şeydir. Yəni, hamı belə eləsə, əl olar. Bunu yanında saxlayın, lazım olacaq. Bu da belə, yeməyim hazırdır. Telefonun rənglər tam yaxşı əks olunmur, amma ki, çox hazırdır. Bizlərə nuş olsun, pişirmək istəyənlər
Siz de pişirin, nuş edin. Ve akşam saat 10 keçdir. Lobyaları çıxardıram. İnanırsınız, aslında mən deyirdim sabahları eləyərəm. Ama sabahları, deyəsən, bağa gedəcəyik. Sabahlar bazar günüdür. Sabahlar bağa gedəcəyik. Bunları indi mən bir-bir təmizləyim. Ama sadece onu da istəyirəm ki, bugünləri videonu montajlayayım ki, sabahları sizin üçün paylaşım. Ondan sonra gedim bağa. Bir dənə yekə, bir dənə ləyən almalıyım ki, bunu töküm onun içərisinə, orada geçəkçinə yum. Bir dənə başqa qab gətirim. Demək, göğərtləri də yudum. Qaşıqlarım 2 dənə qaşıq qalıb, onları bir dənə yuyacağım. İndi bunu çay dəsmalına qoyacağım. Çay dəsmalına qoyub, biraz qurusun. Qoyacağım soyuducuya. Təzə qabın içinə qoyub, qoyacağım soyuducuya. Atacaq oralar. Buranı silmişəm. Bir dən bunu yumaq lazım. Bir dən bunu çıxar, götürün. Bir dən onu yuyacağım. Bir də bunu da koyun bu tərəfə. Qabı götürün. Başlayaq. Doğrayaq. Bir dənə demək. Bir dənə belə yekə qabım var. Bunu çoxdan mama mənə almışdı. Bəlkə də bir 13 il bəlkə də bundan qabaq. Belə moyka yoxşayır. Bir dənə bunu mənim üçün almışdı, bir dənə də xalam üçün almışdım. Xalam da deyəsən bardovlusudur. Bunları gəlin də başlayaq doğrayım. Bıçağım da kütləşib gəlir. Onu da bir dənə içəli belə qoyum. Sizi otuzdurum xanımlar. İnanırsınız artıq bacı-bacı deməyə istəmirəm. Çünki məndən qat-qat böyük yaşlı böyük xanımlar məni izləyir. Sözün düzü o vaxtı mən düzün deyim. Qaynanam mən o vaxtı izləyirdi. Qaynanam mənə demişdik, bəs Afaq bacı-bacı demədə xanım demə. Mən dedim, mən də şey elədim ki, yəni ki, dedim ama öz bacı deyim ki, daha da yaxın olsun da, daha da biraz səmimi olsun da. İndi görürəm ki, mama düz deyilmiş. Qaynanam düz deyirmiş. Doğrayacağım. Uşaqların gəlimi deyir bu lobya. Heç istəmirəm. Ama keşəyin lobyadır ya. Sədəyim ki, çox yaxşıdır. Çox keşəyin lobyadır. Ətli lobyadır. Bir dənə də var idi. Lobya 1 mad 50 qəpiydi. Deyəsən, siz vlogda eşitdiniz qiymətini soruşdum. O belə içəndəki bu nə deyirlər? Toxumları yoxdur. Belə kök idi, yekə idi. Da baxdım gördüm dedim yox, onu almayım. Bunlar yaxşıdır beləsi. Of, nə verəcəm uşaqlara bunu? Nə verəcəm? İndirəndən təsəvvür edirəm uşaqların sifətini. Heç xoşdan olar da bunu, heç. Yeməsələr də özüm yiyəcəm. Bütün yay boyu həsrət qoydular mənə lobyaya. Bunları. Məndə mama qup-qup doğruyur, belə dörd künc doğruyur. O vaxt həmişə mama belə doğruyurdu. Sonra gəlinimizdəki elçimdən gördüm ki, bax belə uzun soğuk doğruyur. Gördüm uzun soğuk həm qəşəng görsənir. Belə estetik görsənir, belə çox qəşəng görsənir. Mən də başladım bax elə eləməyə. Çox yeməklərimi dana bilmərəm. Çox yeməklərimi mən yəni Eltindən öyrənmişəm. O məni öyrədib. Hətta elə olub ki, aş pişirməyə də ki, yoldaşımın xalası qızı öyrədib. O da ki, telefonla Gəncəyə zəng eləm. Mənə zəng eləyib Gəncədən. Telefonla deyib mənə. Mən də eləncə pişirmişəm. Çünki mən belə pişirməyi bilirdim. Sadə pişirmirdim. Sadə teoretik bilirdim. Amma belə də yəni yemək götürməyim də yaxşı idim. Həmişə o sözü deyirdi ki,
yemeği pişirmede götürme yaxşıdır. Yani telefonla da mən desem, mən başa düşeceğim ki, neyi necə eləmək lazımdır. Həm, o aşı da bax eləncə öyrənmişdim mən. Heç nə dana bilmərəm. Onlardan öyrənmişim, mamadan da, nənəmdən xəmir yeməklər öyrənmişim. Mamamdan da başqa yeməklər öyrənmişim. Hərəsindən biraz. Gece saat 2-nin yarısıdır. Bayaqdan elə oğlumla danışa-danışa bunu xırdaladım, doğradım. Oğlumla danışa-danışa həm söhbət elədik, həm qırdıq birbirimizi. Hamısı bir ara oldu. Hamısı bir arada oldu. Yəni qırdıq birbirimizi, yəni ki belə şirdilmiş forması da dedim, belə də yəni söhbət eləyə. İndi bunu birazdan yuyacağım, amma bu günlə daha bağlamayacağım bunu. Sabahları səhər yəqin ki eləyərəm də, ya da ki bağdan gələndən sonra eləyərəm. İndi bir dənə bunu qoyum şeyə. Dəsmala qoyum qabların içərisinə, qoyum xalatinika. Amma bunu sıxmadım axı. Qoy bir dənə mən bunu sıxım. Bir dənə mən bunu sıxım ki suyu qalmasın, bütün suyu süzülsün. Ondan sonra koyarım qablara. Çox qəşəng bir şeydir. Kim alabilirsə alsın. Yəni elə bir baha bir şey də deyil, ucuzdur. 9 manat keçin günlər. Hələ bu günlər 9 manatı gördüm desən. Amma yadımda deyil, ya bazar sordaydı. Belə bir ki, bütün suyu sıxır. Elə bir ki, paltar yanmaşında sıxma rejimidir. İki dəfə də eləyim, ondan sonra qablara. Gördünüz, suyu səzildi, qurudu. Çox yaxşı şeydir. Bunun məndə böyüyü də var idi, o xarab oldu. Bilmirəm, siz necə qoyursunuz? Şomuzu bunu günə də şey eləmədim. Nə deyilər ona? Böyre eləmədim. Görün. Birinci gün eləyərəm. Sizi bilmem, biz həmişə bax belənin içine koymuşuq. Həmişə dədə-babadan bax belənin içine göğərtinə koymuşuq. İndi düzü salfetka da koyduq, belə salfetka da koymuşam, ama ən yaxşısı elə budur. Ən gözəli elə budur. Bunu indi belə koyacağım. Girmir ki, heç birinin içine. Girmir ki. Bir de böyle koyayım. Kapağımı da bağlayayım. Hepsi yok. Bir koydum bunun içerisine. Koy böyle kalsın. Salfetka da koyabilirsiniz arasına. Qatma karşılıklı olmasın da. Mesela şimdi şomunu koydun, salfetka koydun, soğan koydun, yani salfetka koydun arasına. Həm nəmin çəkəcək, qoymayacaq. Sulansın, həm də ki ayrılacaq da bir-birindən. Amma mən belə qoydum, osta bunu böyrə eləyəcəm. Belə qoydum, qoyacağım xalatinika. Belə hər birinizin istəyirəm də sağlaşım, hər birinizdən gedin, tez montaj edeyim. Gecə saat 2-yə qalıb artıq deyəsən. Onu tez eləyim, lobyanda yum. Sabahlarda yenə yuyacağım. Hə, bunları eləyim. Montaj deyim ki, sabahları videonu çatdırın. Çünki sabahlar bağa gedəcəyi görüb. Bağda neynəməyəcəyi, sabahlar yemək pişirməyəcəm. Kartof götürərəm, soyutma eləyərəm. Biraz balaca çürək, mən lavaşıma apararam. Bir də yumurta götürərəm də, orada pişirərəm suda. Məsələn, deyirəm ki, videonu bəyənərsiniz. Sağ olun, sağla qalın, öz-özünə yaxşı baxın, gecəniz xeyrə qalsın. Hələlik!